Herkese salam. Çağdaşçıların bugünkü panel müzakirəsində moderator mən Həmidə Əkbərova, pub sektorunda pərdə arxasında təşkilatçılıq təcrübəsi olan birisi kimi pubda ifa eləyən sənətçilərlə onların üzləşdikləri təcrübələri hansı çətinliklərlə rastlaşırlarsa bunları müzakirə edəcək. Qonaqlarımız Telman Budaqov. Musiqiçiyəm, pubda çıxış edirəm, əlbəttə bir iş kimi. Mən Royal Musa, musiqiçiyəm. Mənim müşahidə etdiyim qədərilə, qərb ölkələrində, əsasən Amerikan romanlarında biz daha çox rastlaşırıq ki, qəhrəmanların bir gün pubda ifa eləmək kimi bir arzuları var. Buna hədəf, hətta deyərdim ki, plan olaraq yanaşırlar. Ancaq Azərbaycanda bu adətən bir pillə, sadəcə pul qazanmaq üçün bir qısa müddətli bir faza kimi görülür. Siz bu haqda nə düşünürsünüz? Sizcə bunun arxasında yatan səbəblər nədir və sizin bu mövzuya yanaşmanız necədir? Sadəcə bir mərhələdir, yoxsa siz elədiyiniz işə daha uzun müddətli yanaşırsınız? Azərbaycanda çünki daha böyük səhnələr ola bilir. Məsəl üçün, Amerika üçün pub səhnəsi də böyük səhnədir, amma bizdə hal-hazırda bu vəziyyətdə pub səhnəsi böyük bir səhnə deyil. Buna görə mən bu barədə düşünürəm ki, buna görədir. Çünki böyük səhnə, dövlət səhnəsi dediyimiz şeylər var ki, onlar daha böyük olduğu üçün pub arxa planda qalır hər zaman. Mən də eyni fikirdəyəm. Pillə olaraq görməkdən söhbət edir. Mən pillə olaraq görürəm. Yəni, burada daimi ancaq publarda səhnə alacağım, orada oxuyacağım deyə bir niyyət və məqsədim yoxdur. Ya, qəbdə var. Təbii ki, o şeylər niyə? Çünki onlar o şeyə maraqlı yanaşır. Bizdə amma eyni maraq yoxdur. Yəni, belə deyim də, pubda ifa eləyən Royal'la Elektra Hall'da ifa eləyən Royal arasında fərq var insanların yanaşmasında. Çünki pubda ifa eləyən Royal əl çatandır, Elektra'da ifa eləyən Royal əl çatan deyil. Dinlədiyi zaman da insanın bu sənə qarşı münasibətində də falan fərqi hiss edirsən. Yəni, mahnıvı, sənin yazdığın mahnanı, ortaya qoyduğun performansı pub sənətçisi kimi o daha çox qiymətləndirə bilmir. Ona görə mən bunu bir pillə, bir kesit dönəmi olaraq görürəm. Yəni. Əziz Telman, əslində reputasiya mövzusunu mən sizdən də dinləmək istəyərdim. Düşünürsünüzmü ki, məkandan asılı olaraq, fərqi yoxdur bu, publar arasında çeşidlilikdən söhbət gedir, yoxsa fərqli platformalardan kontingentin sənətçiyə yanaşması dəyişir? Bu məsələni birbaşa bağlayardım həmin məkanları işlədən şəxslərlə. Bir məkanın öz səviyyəsini, yəni kütləsini qaldırmaq üçün dəvət olunan musiqiçilər var, hansı ki onlar sevilirlər həmin sahədə. Və bir də həqiqətən pubun sahibi, oranı işlədən şəxs öz sevdiyi şəxsləri çağırır ki, burada çıxış eləsin, insanlar onu görsünlər. Bəs düşünürsünüzmü ki, ölkədə sənətçilərə, ifaçılara kifayət qədər uyğun şərtlər təmin olunmadığı üçün onlar müəyyən qədər məcburi formada, pubda və ilaxır məkanlarda ifa etməyə ehtiyacı duyurlar. Kimdənsə nəsə ummaqdan əvvəl biz özümüz nə eləmişik onu dəyərləndirməliyik özlüyümüzdə bir musiqiçi kimi. Məyələ gəlir ki, yox, maddi durumum, belə deyim də, başqa bir yöndən qarşılaya bilsəydim, pubdan bəlkə də çox istifadə edəməzdim. Yəni, yenə də səhnə alardım, necə? Amma orada artıq özün seçirsən. Ölkədə, məsəl üçün, deyə bilmərəm də bu şeyə dəstək yoxdur, deyə mən deyilir pubda. Bunu sən necə deyə bilərsən? Yəni, niyə dəstək olsunlar? Sən neynəmsən? Birinci olaraq, iş olaraq nə görmüsən ki? Sonra deyəsən ki, dəstək oldular, olmadılar. Kütlədən kütləyə fərq var da, belə deyim. Dövlət səhnəsi kütləsi tamam başqa kütlədir. Pub kütləsi tamam başa. Amma mən belə düşünürəm ki, pub kütləsi daha çətin kütlədir. Nəyə görə? Çünki hamı sənin üçün gəlir ora, səni dinləmək üçün. Amma dövlət səhnəsi elə deyil hər zaman. Xüsusilə yeni nəsil, əsasən türk bu indie pop-a çox həvəslidirlər. Sizin müşahidəniz bu mövzuda eynidir mi? Sizcə Azərbaycan və türk dillərində mahnılara eyni dərəcədə maraq var mı? Mənim öz dinləyicilərim olanda qarşımda, əlbəttə, mən onları bilirəm ki, mənim hansısa bir mahnı ifa eləməyim üçün yox, mənim
özümü dinləmək üçün gələn dinləyicilərdir. Türklər demiş, kemik kitlə olur da bir məkan. Onlar olanda artıq istəyirlər, mənim tərzim olması belə. Mən tərz olaraq soruşursa, mən daha çox sevirəm retro tərzini və Azərbaycan 90-cı, 2000-ci illər arası estrada bu tərzdə ifa edir. Bizim dinləyici, sizin o dediyiniz kontingent, yəni, baxırsan ki, adam deyir ki, dünən gecə yarə namə yazdım, qulaq asandan məzələnir, atıram. Amma fərqində deyil ki, qulaq astığı, dinlədiyi və səndən istədiyi mahnı onunla eyni şeydir. Sadəcə olaraq dili fərqlidir. Bu elə bir ki, bayağı, bir mahnının bayağı olması üçün bu ancaq Azərbaycan dilində olmalıdır. Yəni, mahnı bayağıdırsa, digər dillərdə də bayağı olur. Bayağılığı tam olaraq necə ifadə edə bilərik? Sırf nümunə verməyə də ehtiyac yoxdur. Sizcə bayağılıq nəyə əsasən təyin olunur? Mahnının sırf sözlərinə görə mi? Müəyyən bir janrda, janrın özünə bayağı deyə bilərikmi? Yoxsa hər janrın öz daxilində bayağı və keyfiyyətli mahnılar olduğunu? Məncə bayağı... Hətta bayağıların da öz növləri var. Bayağın dibinə vuranlar da var, bayağın biraz üstündə olanlar da var. Mən bayağı nə mənada deyə bilərəm sizə? Çox sadə bir mahnı olsun. Üç akorddan ibarət, məsələn. Bu mahnıya insan nə qədər qulaq asa bilər. Sən o musiqiçiyə sual verirsənsə, mənə maraqlıdır, mən sadəcə dinləyiciyəm və mənim musiqidən çox da anlayışım yoxdur da. Sən hansı tərzdə oxuyursan, canın nədir? Cavab verənmir da ya adamlar. Ondan əlavə məsələn bu 3 akord, 2 akord məsələsi. Baxırsan ki, çox sadə harmoniya istifadə olunub, çox sadə. Ya yorulmuyumsan da, bunu mənim 5 yaşında oğluma da başa salsın ki, sintezatorda bu akordlar var. Eyni o mahnılardan onlarla, yüzlərlə oturub çıxartmaq olar. Sözlərə də baxsan ki, mənasız. Amma bayağıların dinləyicisi daha çox olur. Nəyə görə? Burada səbəb var. Biz insan olaraq beynimizi yormaq istəmirik. Buna lazımdır ki, yəni, sən məni atdın, mən oturdum, ağladım, musafetqalar quruydu, sonra yaş oldu. Siz razısız mı? Böyük ölçüdə pop kitləsinin də maraq göstərdiyi bu tip mahnılar sırf insanların beynini yormama tendensiyasına görə bu qədər maraq görür. Yox, elə düşünmürəm. Pop kitləsində də yəni belə bayağı mahnılara bir qəribə yanaşma var, zövqsüzlüyü barədə. Sadəcə pubda mənim sevmədiyim bəzi şeylər var ki, biz ona musiqiçi dilində deyirik, çeynənmiş temalar. Standartdan kənara çıxa bilməmək, yeniliklərə açıq olmamaq. Mən heç kəsin bilmədiyi bir mahnını oxuyuram, çox da gözəl mahnıdır məsəl üçün. Bəzi insanlar qəbul edir onu ki, bu mahnı gözəldir. Amma standart filan mahnı oxu, filan mahnı oxu, filan nə qədər olar? Bayaq bildirdiniz ki, kütlə üçün pub sənətçisinə, pubda ifa eləyən sənətçiyə əl çatanlıq daha çoxdur. Amma hər hansı bir standart musiqiyə marağı olan vətəndaş üçün pub sənətçisi olmağa əl çatanlıq yüksəkdirmi? Hər istəyən əlinə gitar alıb, gedib bir məkanda ifa edə bilirmi? Edirsə kütlə yığırmı? Elə olmamalıdır, amma bəzən baxırıq ki, elə var, elə adamlar çoxdur. Yəni, sən çox yaxşı dərzi olardın, çox yaxşı malyar çıxardı səndən, səndə o istedadlı. Amma sən heç vaxt da musiqiçi olmayacaqsan. Amma gitara öyrənmirsən, bilinsən, akord öyrənmirsən və o standart akordlara kapı vasitəsilə dəyişirsən hər tərəfə. Yəni, adamdan soruşsan, bilmir. Yəni, deyir ki, soruşursan ki, filan mahnını haradan oxuyursan, məsələn, də artıq. Hansı tamamlı? Bu deyir ki, kapo 4-dən. Bu ifadə yoxdur da. Kapo 4 nədir də, qardaşım? Sən musiqiçi olmamağın oradan bəllidir də. Sən kommersiya üçün yönəlmirsən paba ki, ayda, baxır ki, bu, mən deyib 10 saat işləyib filan qədər qazanmaqdansa, adam elə düşünür, ha. 3 saat elə oxuyub filan qədər qazanmağım daha yaxşıdır. Bu düşünmür ki, bu iş könül işidir. Sən malyar olsun, daha yaxşı qazanacaqsan. Onsuz da, ya bura gəlmə, bura yönəlmə, var elələri, var, təəssüf ki, var. Mən o insanları heç vaxt qınamıram. İnsan da oxumaq istəyir, mən o halda məkanları qınıram, məkan sahiblərini. Yəni, məkan sahibi də elə olur ki, deyir ki, mənə keyfiyyət lazım deyil də, mənə lazım da oxuyan olsun sadəcə. Mənə nə qədər ucuz başa gəlsə, o qədər daha yaxşıdır. Ümumiyyətlə, publarda da demək olar ki, qadın sənətçilərə rastlaşmır.
bilmirəm. Bir neçə istisna məkanı çıxsa, hansı ki onlarda da yeni-yeni bunlar görülməyə başlayır. Siz düşünürsünüzmü ki, pubda ifa eləmək kişi sənətidir bu? Əgər elə deyilsə, onda bu kütlənin böyük ölçüdə kişilərdən ibarət olmağının səbəbi nədir? Səbəb məncə bir neçədir. Amma əvvəlcə onu deyim ki, qısaca, yəni xeyr, heç bir sənət kişi və qadın sənəti deyil. Bacarmaq, bütün sənətlər, bütün peşələr bacarmaq, bacarıq tələbi, istedad tələbi, bu öz yerində. Amma qadınların az olub, kişilərin çox olmasının səbəbi odur ki, burada birinci qadının ailəsi rol oynayır. Əksər Azərbaycan, Azərbaycanda yaşayırıq və Azərbaycan yanlıqları, bizim nə düşündüyümüz, kimlərin sənə düşünməyə önəmdir, ailə nə düşünür? Mənim qızım pubda oxuyursa bu tərbiyəsizdir. Ona görə bu yerdən yəni istəsə belə oxumaz orada. İkincisi kontingentdə elə düşünənlər çox olur. Mən elə düşünürəm ki, səbəb budur ki, orada qadın müğənni varsa bu artıq əxlaqsız gözü ilə baxır ona. Var əlbəttə qadın ifaçılar da var. Bizim öz tanıdığımız ifaçılar da var. Bununla bağlı problem Real dediyi kimi ailədən gəlir. Həmin insanın gedib qarşılaşacağı kütlə də ona naməlum olduğu üçün çəkilir. Biz bildirdik ki, Azərbaycanda böyük ölçüdə bu sahə bir addım olaraq görülür. Amma eyni zamanda da müəyyən qədər pub sahiblərindən, idarəçilərdən gözləyirik ki, orada keyfiyyət balansını daim qorusunlar. Burada müəyyən bir qədər bir kontrast varmı? Əgər hər kəs bir pillə olaraq görürsə, burada keyfiyyəti qorumaq nə dərəcədə prioritet təşkil edir? Bu sənətin iki tərəfi var. Biznes tərəfi və sənət tərəfi. Mən öz adıma deyirəm ki, mən sənət tərəfindəyim. Əlbəttə ki, hamıya gəlir lazımdır mütləq şəkildə. Və heç kim deyə bilməz ki, sənət tərəfində də gəlir yoxdur. Var. Biznes tərəfində normaldır, gəlir normal, sənət tərəfində də. Mən pubu bir addım kimi görürəm. Necə? Çünki bayaq da vuruladığım kimi məsuliyyət var həqiqətən. Hər kəs səni dinləməyə gəlir, öz dinləyicilərin. Və böyük səhnələr üçün sən artıq bişirsən burada. Yavaş-yavaş başlayırsan bişməyə, həyəcanı atırsan üzərinə. Onda bu dediyinizdən yola çıxaraq biz əslində pub ifaçılığını bir məktəb adlandıra bilərik müəyyən qədər? Əlbəttə, musiqçi üçün hər bir yer məktəbdir. Yəni, harada özünü rahat hiss edirsə, hara özünə doğma gəlirsə, məsəl üçün, orada bir kütlə varsa, bir dinləyici varsa, səni həqiqətən dinləyirlərsə, bu məktəbdir. Bizim ifa eləməkdən xoşhal olduğumuz, yəni məmnun olduğumuz məkanlar da olur. Amma yəni komissiya xəttində getdiyimiz məkanlar da olur ki, yəni çiçəkləri sadəcə oxumuz yazan. Amma o məkan şeydə deyil, məcbur deyil. Kontingenti, keyfiyyətli kontingent seçsin. Mən məsəl üçün Bakıya bununla bağlı bir misal verim. Bakıya yeni gəldiyim vaxtdır. Mən Zəxtalda bir neçəyə çalışmışam, ora adaptasiya olmuşam, muhafıram. Buradan xəbər təzə gəlmişdim Bakıya. O yeni səhnə aldığım bir məkan vardı. Orada çox xoşuma gəldi ya adamın hərəkəti. Çağırdı ki, yəni mən sənin səsinlə, ifanla, repertuarımla heç bir problemim yoxdur. Sadəcə olaraq mənə belə-belə mahnı oxuyanlarda 6-8 daha çox lazımdır. Ona görə deyir, yəni, mənə şey lazım deyil, keyfiyyətli musiqiçi və yaxud da keyfiyyətli musiqi lazım deyil. Mənə lazımdır ki, gələn müştəri qalsın burada və mənə pul qazandırsın. Adam normal şəkildə fikrini izah edə bilər, o da qazanır çünki. Kifayət qədər mənfi tərəflərin olduğu aydındır və heç vaxt danıla bilməz. Ancaq eyni zamanda da bayaq bildirdik ki, bu müəyyən qədər məktəb rolunu oynayır. Hətta deyərdim ki, 90-lar, 2000-lərdə əgər ki, sənətçilər üçün bu pillə mütləq toy müğənnisi olmaqdan keçirdisə, bu artıq müəyyən qədər pubda öz təzahürünü tapırmı? Siz nə dərəcədə bundan razısınız və ümumilikdə bundan əlavə müsbət tərəfləri varmı hər gün pubda çıxış eləməyin? Əvvəlcə onu deyim ki, yəni şəxsi düşüncəmdir, bu toy qədər Azərbaycan musiqisinə zərbə vuran, zərər vuran ikinci bir şey olmayıb. Və
oyunda çesit kimi görebilirler, görmüyorlar. Yani o yani bence yanlış düşünebilirler belki de. Veya da ben yanılırım onu çıkıp növbəti dəfələrdə deyə bilərlər ki, yox, sən yanılırsan, baksana. O məncə pub elə deyil, yəni toy görülmüş olsa belə vaxtı, pub halazda elə deyil. Çünki pubda ifa eləmə bir məcburiyyət yoxdur ki, biz pubu sadəcə olaraq özümüz niyə seçirik? Həm səhnə olaraq, telefon dayaqları dediyi kimi, səhnədə yetişirik bir məktəbdir. Həm də ki, gəlirimizi, günlük yaşamımızı oradan qarşılayırız. Və orada bəzi dinləyicilər var ki, öz tərzimizə yönləndiririk. Hmm. Yani çünkü bizi dinlemek isteyen dinleyiciler olur ki, hakikaten artık gelebileceği bir məkan var. Tutaq ki, ona altın, şənbə günü uyğundur, soruşur şənbə günü arasında veya girir, baxır ki, sən şənbə günü arasında. Gəlir orada bir neçə müddət səni dinleyir, sonra çıxıb gedir. Siz dediniz ki, dinleyiciləri öz ifa tərzimizə əslində yönləndiririk. Siz öz ifa tərzinizi necə ifadə eləyərsiniz? Hansı tərz mahnılar sizin top 3-ünüzdədir? Ümumiyyətlə, kimləri dinləyirsiniz? Retroya dediniz, yer verirsiniz daha çox ifalarınızda. Musiqiçi bir ifaçı özünü bir janrda tapmalıdır. Hər janrı yoxlaya bilər, caz da oxuya bilər, muğam da oxuya bilər, yəni hər cür şanson da oxuya bilər, amma özünü hansı musiqidə rahat hiss edirsə, o musiqinə davam eləməlidir və onunla inkişaf edib yeniliklər ortaya çıxartmalıdır. Mən retro tərzində oxuyuram və mən sevinirəm ki, bəzi hallarda, publarda mənim öz dinləyicilərim olanda məndən türk mahnıları yox, məndən retro mahnıları istəyirlər. Dinlədiyim ifaçılar Hüseyin Ağa Hadiyev, Rəşid Beybulov, Şövkət xanım, Ələkbərova. Ümumiyyətlə, o Telmanın dediyi bir şey çox qəşəkdir. Deyir ki, yəni bir musiqiçi caz da oxuya bilər, oğlan da oxuya bilər, amma özünü tapdığı, yaxın hiss elədiyi, özünü doğma hiss elədiyi bir janr olur. Təbii olaraq bu dönəm bir dönəm sonra dəyişə bilər. Məsələn, bunun misalını biz Çingiz Mustafayevdə görə bilirik də. Adam özünü yetişdirə, tamam, hal-hazırda başqa bir Çingiz var ki, onun əvvəlki Çingizlə. Çox da məncə möhtəşəm yerə gedir. Amma ifaçı məsələsinə gəldik desə, yəni dinlədiyim ifaçılar. Mən ifaçı fərqindən daha çox mahnı dinləyirəm, yəni ifaçı. Mənim üçün fərqi yoxdur, yəni bunu Teoman oxudu, Real oxudu, filan kəs oxudu, bu şey deyil. Düzdür, məsələn, elə ifaçı olur ki, baxan ki, mən tutaq ki, Teomanı dinləyəcəyim və Teoman təzə mahnı çıxarırsa, mənə maraqlı gəlir, görəsən, bu necə mahnıdır. Amma o mahnını bəyənməyə bilərəm mən, nə olsun ki, mən Teomanı sevirəm, o mahnını bəyənməmiş ola bilərəm. Amma elə bir şey də ola bilər ki, məsələn, də atıram, Həmdə təzə mahnı çıxarırsa, amma mən Həmdənin yaradıcılığını bəyənmirəm. Amma eşitdim Həmdəm onu, sonra, yox, bu qəşəkdir, deyə bilirəm, elə bir şey də baş verir. Yəni, mən ötürü ifaçı fərqi yoxdur, mahnı fərqi var. Sonuncu sualım olacaqdı. Pub-ı bir mərhələ, pillə olaraq görüb görməməyinizə nasılı olmayaraq, kariyeranızda hədəfləriniz nələrdir? Telman özünü gələcək vaxtlarda harada görür, görmək istəyir? Sizi harada gəlib dinləyə bilərik, Telman? İnşallah bunu gələcək göstərəcək təbii ki. Məqsədimiz haradsa, ünvanımız orada olacaq, Allahın köməkliyi ilə. Mən böyük səhnələr arzu edirəm özümə. Bir ay hansısa mahnı ilə tanınıb, ondan maddi gəlir əldə edib, yoxa çıxan müğənnilərdən yox. Mən özüm olmadığım halda gələcəkdə Telman Budaqov adlı bir musiqiçi gəldi, keçdi bu dönəmdən. Elə bir musiqiçi olmaq istəyirəm, çox çətindir, həqiqətən çox çətindir. Bayaq adını çəkdiyim ifaçıların yanında, yəni bu dönəmdə daha da çətindir. Çünki bəstə qıtlığı var hal-hazırda. Yəni buna görə həqiqətən çətindir və bu işin, mən belə deyim, pubda çalışırdım, hal-hazırda çalışmıram. Yəni düzünü danışsaq, çünki işin ali təhsilini almışam mən bu sahənin və bunun daha üst akademik səviyyəsinə çatmaq üçün çalışıram və hətta belə dediyim, ad çəkim ki, akademik dövlət filarmoniyasına gedirəm, gəlirəm təcrübə üçün, inşallah ki, orada davam etdirəcəm. Çox yerdə demişəm, mənim hədəfim, hal-hazırki hədəfim şey, Azərbaycanlı rock janrını və amma milli rock janrı, az rock deyə biləcəyiniz, o janrı inkişaf etdirmək, yəni o sahədə çalışanlardan bir yerdə çalışıb
müəyyən bir pilləyə, bir yerə gətirmək. Özünlə bağlıysam, bu ki, termal rejim, böyük səhnələrdə rock konserti, amma minlərin yəni qabağında da bizdə Azərbaycanda rock konserti verirsən, maksimum sən yığa biləcəyin adam 5000-i məncə keçməz, 5-6000-i keçməz. Yəni bunun 10.000, 100.000-lər olmasını istəyirəm və o 100.000-lərin qabağında da öz Azərbaycanlı vətəndaşlarına yəni deyim ki, başqa bir ölkədə yox, Azərbaycanda 100.000-lərin qabağında rock konserti vermək istəyirəm. Çox təşəkkür edirəm. Bugünkü buraxılışın artıq yekunundayıq. Biz izlədiyiniz üçün təşəkkür edirik. Sizinlə mən Həmidə idim.